Soydaşımız dünya şöhrətli iş adamı Mübariz Mənzimova məxsus Palmari Holdingin fəaliyyətə başlamasının 20 ili tamam olub. Dünyanın ən nüfuzlu dənizçilik şirkətləri sırasında xüsusi yer tutan soydaşımız Mübariz Mənzimova məxsus Palmari Holdingin quruluşunun 20-ci il dönümü İstanbulun Çırağan Sarayında böyük təntənə ilə qeyd edilib. 5 qitədə və 7 dənizdə fəaliyyət göstərən, donanmasında 100-dən çox müxtəlif tonajlı gəmilər olan neft məhsulları və digər məhsullar da daxil olmaqla illik yükdaşıma qabiliyyəti 200 milyon tondan artıq olan Palmali Şirkətlər Qrupunun sahibi Mübariz Mənzimovun təşkil etdiyi 20-ci il dönümü mərasiminə rəsmi şəxslər, millət vəkilləri, tanınmış ictimai xadimlər və media mənsublarından ibarət 500 nəfər civarında qonaq qatılıb. Əsasən, Türkiyə, Azərbaycan və Rusiyadan olan iş adamlarının çoxluq təşkil etdiyi qonaqların arasında Bülent Eczacıbaşı, Fikrət Orman, Orhan Gəncəbay, Hakan Ateş, Fəttah Tamincə, Fatih Saraç, Mustafa Taviloğlu, Murad Tokat, Ali Ağaoğlu kimi nüfuzlu simalar yer alıb. Mərasimdə çoxsaylı qonaqlarla yanaşı Türkiyə, Azərbaycan və Rusiyanın tanınmış sənət ulduzları Sibelcan, Brilliant Dadaşova, Kubat, Elnur Seynov, Nikolay Baskov və başqa sənətçilər iştirak ediblər. Mərasimə oğlu Mübarizlə birlikdə qatılan Mənsumov jurnalistlərlə söhbətində Türkiyə iqtisadiyyatına kapital qoyuluşunu davam etdirəcəyini deyib. Bugün 20-ci il dönümümüzü qeyd edirik. Bu münasibətlə bizim sevincimizə şərik olan hər kəsə minnətdarlığımı bildirirəm. Dənizçilik sektorunda fəaliyyət göstərmək baxımından 20 il çox yaxşı göstəricidir. İnşallah fəaliyyətimiz 20, 40, 50 il deyil, hər zaman davam edəcək. Palmali Türkiyənin dənizçilik sektoruna sərmayə yatırımlarını davam etdirəcək. Palmalinin əsas yükünü üstündə daşıyan bizim dənizçilərdir. Bugün dənizlərdə, okeanlarda varidiyə tutan kapitanlar, gemicilər, yağcılar, hepsine tek tek minnettarız. Biz burada kutluyoruz. Onlar dənizlərdə bəziləri fırtınalarla boğuşuyor. Bugünkü bu yerlərə gəlməmizin ən böyük əməyi olan bizim dənizçilərdir. Buradan onları minnətdarlığımı bildiriyorum. Mərasimin bədii hissəsində ilk olaraq səhniyə çıxan Kubat, Palmaliyə və Holdingin sahibi Mübariz Mənzimova daha böyük uğurlar arzulayıb. Kubatın ifası zamanı səhniyə çıxan Brilliant Dadaşova öz möhtəşəm rəqsi ilə gecəyə əlavə rəq qatıb. O Səs Türkiyə mahnı müsabiqəsinin qalibi Elnur Hüseynov isə təqdim etdiyi dünya musiqisinin seçmə kompozisiyaları ilə qonaqlara böyük zövq yaşadıb. Gecə Sibelcan, Nikolay Baskov, Brilliant Dadaşova və başqa sənətçilərin bir-birindən maraqlı çıxışları ilə davam edir.